Azərbaycan Silahlı Qüvvələrinin sabiq qərargah rəisi, ehtiyatda olan general polkovnik Nəcməddin Sadıqov Bakıda qəza törədib. Unikal xəbər verir ki, hadisə dünən Mikayıl Müşfiq küçəsi 10-da baş verir. Belə ki, Land Cruiser markalı 90AS020 nömrəli avtomobili idarə edən Nəcməddin Sadıqov qarşıdakı Toyota Prius markalı maşını vurub. Həmin avtomobil də qabağındakı digər maşına çırpılıb. Hadisə yerinə Dövlət Yol Polis İdarəsinin əməkdaşları gəlib. Nəcməddin Sadıqov sonradan hadisə yerinə öz köməkçisini çağırıb. Şahidlərin sözlərinə görə o maşından 10.000 dollar pul götürərək köməkçisinə uzadıb və dəyən ziyanın ödənilməsi ilə bağlı tapşırıq verib.